qapalı su nəqliyyatına, idarə olunan suvarma sistemlərinə keçid, eləcə də suyun fermerə verilməsinin ölçülməsi su itkisinin qarşısını ciddi şəkildə alacaq. Bunun real açıqlamasında Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədov bildirdi. Suya qənaətçil istifadənin və suya qənaət olunmasının 5-6 tezisini vurgulamaq istəyərdim. İlk növbədə ölkə olaraq mümkün olan hər yerdə kiçik, orta, iri su tutarlar yaratmalıyıq. İkinci növbədə suyun mənbəyindən sahəyə qədər suyun nəqliyyatını mümkün qədər qapalı nəqliyyata keçirtməliyik. Əlbəttə ki, iqtisadi səmərəli olduğu halda. Üçüncü növbədə sahədə su şəbəkəsi mütləq şəkildə qapalı olmalıdır. Artıq su şəbəkəsi sahədə suyun paylanması təzyiqli olmalıdır və qapalı olmalıdır ki, su itkisinə minimuma indirək, hətta sıfıra indirək deyə bilərim. Bu, bizə imkan verəcək ki, idarə olunan suvarma sistemlərinin sahədə daha asan tətbiq olunmasını həyata keçirə bilək və ən sonuncu tezisdə fermerin əldə elədiyi suyun ölçülməsinə ehtiyac var. Dəqiq ölçülməsinə ehtiyac var ki, fermer daha qənaətçil yanaşa bilsin. Bugünkü selləmə suvarmada çox təəssüf ki, bəzi hallarda biz görürük ki, su sadəcə sahəyə açılır və sahəni su müəyyən hallarda basır. Bəzi yerlərə su çatmır bu səbəbdən, torpaq kanallar olduğuna görə suyun nəqliyyatında xeyli itkilər olur. Ona görə biz inanırıq ki, qapalı su nəqliyyatına keçid, idarə olunan suvarma sistemlərinə keçid və eləcə də suyun fermerə verilməsinin ölçülməsi nəticə itibarilə suya ciddi şəkildə qənaətə gətirib çıxaracaq. Məcnun Məmmədovun sözlərinə görə Azərbaycanın suvarma kanallarının əsas hissəsini torpaq kanallar təşkil edir. Bu isə su ehtiyatlarını ciddi itkiyə məruz qoyur. Bu barədə əlbəttə ki, həm ali rəhbərlik, həm hökumət üzvləri xəbərdardırlar və bu problemi anlayırlar ki, müvafiq qərarlar verilib. Və son dönəmlərdə Azərbaycan üçün əhəmiyyətli olan, hətta bu ay mən sizə deyim ki, 8 aprel tarixdə Cənab Prezidentin sərəncamı ilə Şirvan su kanalının yenidən qurulmasının və 15 aprel tarixdə də bu illəri Qarabağ su kanalının yenidən qurulmasının sərəncamları verildi. Bunlar ölkə üçün çox əhəmiyyətlidir, çünki hər bir su kanalı 8-9 rayonu əhatə eləyir. İkisi bir yerdə 250 min hektardan daha böyük sahənin suvarılmasını əhatə eləyir. Və ümid edirəm ki, bu kimi layihələr bundan sonra daha çox genişlənəcək və suya daha qənaətçil istifadə etməyimizə xidmət eləyəcək. Qeyd edək ki, Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədovla geniş müsahibə sabah aprelin 17-si saat 20:00-da Real TV-də Mirşahinin vaxtı verilişində yayımlanacaq. Və nəzərə alsaq ki, ilin Kənd Təsərrüfatı üçün çox məsuliyyətli bir fəslindəyik.